Bəhmən Vətənoğlu da yazır ki, heç kəs mənəm deyib şeşələnməsin. Sönər ocaqların yanar vaxtı var. Ömrü səmada quş da dayanmaz. Quşun da göylərdən enən vaxtı var. Qaynaya qaynaya qazan daşanda, sərhəddi keçəndə, həddi aşanda, fələyin yanına yaxınlaşanda, təkərin geriyə dönən vaxtı var. Az ötən günləri say vətən oğlu, ömürdən yadigar qoy vətən oğlu. Dünya belə qalmaz, ay vətən oğlu, yoxsul ocaqları yanar vaxtı var. Yoxsul ocaqların yanar vaxtı var.